Rəfail Eşiyev ömrünün 16 ilini orduda piyada döyüş maşını idarə etməklə keçirib. O 2016-cı ilin aprel döyüşlərində də iştirak edib. Vətən müharibəsində Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak etmiş və burada idarə etdiyi BMP vurulmuşdu. Yaralandıqdan 2 gün sonra yenidən döyüşlərə qatılıb. İkinci dəfə də texnikası vurulan və xəsarət alan Rəfail bir müddət sonra yenidən erməni qəniməti olan 3-cü BMP ilə döyüşlərə qatılaraq düşmənə qan uddurub. Son döyüşü isə Xocavənd istiqamətində olub. Təcrübəli mütəxəssis 3 noyabr Xocavənd istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Şəhidin qardaşı Anar Eşiyev qardaşı ilə bağlı xatirələrindən danışıb. Mən zəng gələndə, yəni şəhidlik məqamına ucalıb. Qardaşım özündə deyirdim. Mən gedə bilmədim. Belə qanında əbil gətirməyə getdilər, yezləndi. Məni qoymadı. Qəbr üstündə dəfn mərasimində qardaşımı dedim açın baxım da üzünə gözünə bəlkə heç mənim qardaşım deyil. Orada açıldı. O gözümün qabağına bir dəqiqə getmir. Yəni ağzı açıb gülərik. Yəni elə bil ki bu adam rəhmətə getdi və ağzı açıb gülə gülə. Biz indi günkü gündə başımızı dişdə bilərik. Şəhidin həyat yoldaşı Sevda Eşiyeva da öz növbəsində bildirib ki, Rəfailin hərbiyə çox böyük sevgisi olub. Hətta evdə olduğu zamanlarda belə hərbi formanı əynindən çıxarmaq istəmirmiş. Evdə də gəzirdi forma ilə, deyirdi ki, bəs çıxarsa formanda ev paltarın giyin. Deyirdi, yox, sonra çıxardaram. Görürdüm ki, çıxartmır formanda əynindən. Uşaqlara da o qədər mehriban, qayğı, keş ata, yəni bunu hamı bilirdi. Elə iş yerinə də aparırdı, çasta da aparırdı həmişə uşaqları. Uşaqlar elə iş yoldaşların çoxsunu tanıyır. Elə özü də televizora baxır, ay mama onu tanıyıram, bunu tanıyıram, şəhid olanları da, qalanları da. Uşaqlara da hər zaman evdə deyirdi, böyüyüb vətənə layiq övlad olarsınız. Böyüyə demişdi, elə getməmişdən haradasa bir 3-4 gün qabaq. Dedi, sən böyüyüb polis olarsan, balacıya da demişdi, sən də böyüyüb həkim olarsan. Çünki dərslərində də çox yaxşıdırlar, yaxşı oxuyurlar. Demək istəyirəm, onsuz biz şəhid yoldaşları olaraq bilirdik bu çətin sənətdir. Biz öyle illərdir, belə şeylər görmüşük çətinlikləri. Yine mühkəm olsunlar, uca zirvədədirlər. Özləri seçmiş sənət. Balalar da hər zaman fəxr edir. Heç bu döyüş başlamamışdan da qabaq. Evdə həmişə gülə-gülə uşaqlara bir də görsən deyirdi. Deyirdim ki, özündən ehtiyatlı oldum. Ümumiyyətlə ilə adi bir poligonda, bir çətinliklərdə, təlimlərdə deyirdim özündən müğayət ol. Gülə-gülə həmişə deyirdi, vətən sənə canın fəda. İndi onu həmişə dilinə gətirirdi. Mən də deyirdim, sözlə deyir. Deyirdim, hə, vətən sənə canın fəda. Ancaq yəni həqiqətən deyirmiş. Subut elərdi. Şəhidin övladları da bildiriblər ki, ataları hər zaman onları vətənpərvər olmağa səsləyib. Atam mənə deyirdi ki, elə mənim kimi sən də vətənpərvər uşaq olarsan, elə mənim dediklərimi yerinə yetirərsən. Atam mənə demişdi ki, sən böyüyəndə polis olarsan, mən də atamın dediklərini yerinə yetirəcəm. Evdə bizə idman öyrədirsən, deyirsən sən vətənpərvər uşaq olarsan. BMP-yə mindirirdim, yemək verirdilər bizə, əsgər soku verirdilər. Bütün əsgərlərimə salam göndərəm. Mən də böyük yəndə atam kimi vətənpərvər bir şey olacaq. Dərslərimi yaxşı oxuyacam, atamın dediklərini əməl edəcəm. Hər kəs o müqəddəs şəhidlik zirvəsinə, ali məqama yüksəlmə şərəfini qazanmır. O ucalığa çatanların yeri əbədi olaraq könüllərdə, qəlblərdədir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elton Məmmədov, Ramik Tağzadə, İntiraz, Cəllabad.